Mən Muxtarım Muxtar Qiyasoğlu. Bakı şəhəri Sabunçu rayonunda 1994-cü ildə anadan olmuşam, Pişə qəsəbəsində yaşayıram. 2000-ci ildə 10 nömrə internet məktəbinə daxil olmuşam, 2009-cu ildə məktəbi qutarmışam. Sinif rəhbərimiz Dünya müəllim olub. 2012-ci ildə hərbi xidmətə çağırılmışam. 2014-cü ildə hərbi xidmətimi bitirmişəm. Xidmətdə olduğum müddət Goranboy rayonu Batandar meşəsi olub. 2020-ci il sentyabrın 29-u səfərbərliyinə Ali Baş Komandanın əmri ilə səfərbərliyə çağırılmışam. Mincəsevirə yola düşmüşük. Oradan da Füzuli rayonuna gedmişik, Horadizə. Horadizdə məktəbdə olmuşuq. Horadizdə məktəbə getdik, orada bir gün qaldıq, elə bir ikinci gün səhərə yaxın ora vuruldu, saat 5 iradələrində ora vuruldu, bizim komandirlərin köməkliyinə oradan biz çıxdıq. Ondan sonra gəldik Kərimbəyliyə, Füzuliyin Kərimbəyli kəndinə. Orada dağda qaldığımız müddətdə çadırzaq qurdurmuşduq, yerimiz təyin olundu, oranı da vurdular. Orada biz 3 yaralı verdik, biri yaralılardan biz orada bir-birimizi yaxşı tanımadığımıza görə hətta yadında qalanlardan biri Əliyev Nurlandı qazimiz hal-hazırda. O birilərdə qazidir, Allah Allah şəfa verir. Ondan sonra Füzuldən çıxdıq, getdik Cəbrailə. Orada Cəbraildə qaldıq 4 gün, sonra Qubatlıya getdik. Azərbaycan, salam Azərbaycan xalqı. Sizləri buradan salamlayırıq. Bura Qubadlıdır, Qubadlı dağlardır. Buradan elə Qubadlı dediyim, mən Əflatun müəllimin azərkeşiyəm. Ona yəni, Allah ömür versin, inşallah onun səsi bu torpaqlardan gəlsin. Allah onun canı sağ eləsin, inşallah Allah qismət eləsin. Rəflatın müəllimi mən qrajdan sizə görürüm, inşallah bir yerdə gələr, bazı verdiyiniz torpaqlarda Rəflatın müəllimin səsinə qulaq asın. Amin, amin. Mən də Malaf Ağayevə buradan salam göndərirəm. İnşallah mən qrajdan sizinlə oynayan görüşmək istəyirəm. Allah onun da canı onun da torpağında oldu, onun da torpağını azad elədik. Mən də hər ikisinin fanatiyam, inşallah görüşərik. Burada da var, biz də Füzulidə də olduq, Qubadlı. Qubadlı olanlara eşq olsun. Eşq olsun. Rəflatın müəllimi. Qubadlıda 3 gün qaldıq. 3 gün ərzində bizim ora müdafiə mövqeyimiz olub, almış torpaqlarımızı müdafiə eləmişik. Oradan sonra gəlmişik Zəngilana. Xocavəndə və Xocavənddən sonra Zəngilana. Zəngilanda Mincivan kəndində qalmışıq 4 gün. Oranı da müdafiə məqsədi ilə qalmışıq, müdafiə eləmişik oranı. Oradan da ən axırıncı yerimiz olub Sobu kəndi, Zəngilanın Sobu kəndi. Zəngilanın Sobu kəndində qalandan sonra bizə elə bir sərhəd var idi dağın başında. Biz qalxdıq ora dağın başına, orada bayrağı sancmaq əmri verilmişdi. Qalxdıq orada bir gün qaldıq bayrağımızı sancıq orada sərhədimizdə. Ondan sonra təhvil verildi sərhəd qoşunlarına və düşdük aşağı biz. Və bir müddətdə qaldıq Zəngilanda. Mən əsgər səfərbərlik müddətində manq komandiri olmuşam. Mənim 7 əsgərim olub, özümdən başqa 7 əsgərim olub. Onlarla posta çıxmışıq, gecənin səhərə kimi. Elə bir ayıq növbə kimi mən çıxırdım, onlar 2 saatdan bir elə bir dəyişərək posta çıxırdıq. Onların vəzifəsində elə bir ki, hərəsinin öz vəzifəsi var idi. Biri PKŞ-nikdir, biri qumbaratandır, yəni hərəsi bir vəzifədədir. Onlarla gecə səhəri posta çıxırdıq. Ayıq növbə kimi də mən qalırdım, qalan əsgərlərimizi müdafiə eləməyə görə postlara çıxırdıq. Müharibə dövründə yəni bizim həyəcanlarımız da olurdu, günlərimiz olurdu ki, məsələn üçün yatmırdıq, gözləyirdik düşməndən qorunmaq üçün. Hətta o günlərdə yəni biz ac, susuz belə qalmamışıq. Ali Başkan komandamızın göndərdiyi nemətlərlə, xalqımızın göndərdiyi nemətlərlə qidalanmışıq. Onlara çox sağ ol deyirik yəni burdan da. Müharibə dövründə bölük komandirimiz Müharibə Adılov Fərhad olub, harbi yoldaşlarımızdan. Rəhimov Pərvin, Səlimov Kəmran, İbrahimov Məmməd, Qədimov Elçin. Qədimov Elçin Naxçıvandan idi, Sabunçu rayonu idi. Rəhimov Pərvin Qubadandı.
Səlimov Kamran Şamaxıdır, İbrahim Məmmədiyev Laxvayn komandadır. Mən əsgər yoldaşlarımın da şəkillərini göstərmək istəyərdim sizə. Bu Haqverdiyev, bu Dəmirov Turquddur. Eyni, yəni burada da var görən boyda çəkilən şəkillərdəndir. Bu da Haqverdiyev Sənandır, Dəmirov Turqud, Mustafayev Toğrul. Haqverdiyev, Mustafayev Toğruldur bu da mənim. Bunlar olub əsgər yoldaşlarım. Bu da Göranboydakı hərbi hissəmizin Falkon Leytanki Yasabbasov tərəfindən verildiyi təşəkkürnamədir. Təşəkkür məktubu da. Bəli. Kimə göndərib bu məktubu? Ailəmizə göndərib. Ailəmizə nə? Bəli. Mətn nədir? Nə üçün göndərir? Xidmətdə yaxşı olduğuna görə. Xidməti Mangal komandiri olmuşam orada da. O xidməti yaxşı vurduğuma görə. Bəli. Hə, yaxşı. Fərqləndiyiniz üçün hərbi xidmətdə. Bəli, təşəkkür məktubu və xəsiyyətnamədir orada. Bu da xəsiyyətnamədir. Gözəl. Aha, sonra bu da müharibə dövründə Klos Abbasov polkovnik on verdiydi. Zəncilan Fəxri Fərman, Zəncilan Cəbrayıl döyüşlərinin işğaldan azad olmasında iştirak etdiyimizə görə. Aha. Bu da sizin hərbi biletiniz. Bəli, bu da vayni biletimdir. Bu möhürlər hansı vaxtlar? Bu 2020-dir, düzdür? Bəli, 2020-dir. Səfərbərliyi ilə vurulan, bu da səfərbərliyi ilə vurulandır. Bu Göranboy rayonun peçatıdır. Giriş bu da çıxışdır yəqin ki. Bu Göran. Yox, təxris bu Göranboy rayonunun bəli təxris olduğum yerdir. Bunlardakı səfərbərliyinə olduğum şeylərdir, peçatlar. Bu da çıxışdır. Yəni. Bəli, bunlar çıxışlardır. Bunlar da hərbi xidmət. Bəli, hərbi xidmət. Olduğun təsdiqidir. Bəli. Allah şəhidlərimizə rəhmət eləsin. Şəhidlərimiz xalqımızın evladıdır. Onların ailələrinə burdan başsağlığı verirəm. Allah qazilərimizə can sağlığı versin. Şəhidlərimizin ailələrinin başlarını dik tutsunlar ki, onlar 1-ci və 2-ci Qarabağ döyüşlərində olan şəhidlərimizin anası valideynləridir. Onların valideynləri bizim də valideynlərimizdir. Allah qazilərimizə də can sağlığı versin. Qolu olmayanın qolu bizi, ayağı olmayanın ayağı bizi, gözü olmayanın gözü bizi. Onlar bizim canlı şəhidlərimizdir. Allah onlara can sağlığı versin. Onların sayəsində və şəhidlərimizin sayəsində biz hal-hazırda işğaldan torpaqlarımızı azad eləmişik. Allah hamısına can sağlığı versin, ölənlərimizə rəhmət eləsin. Mən burada Ali Baş Komandamıza da təşəkkür edirəm. Bu döyüşü başlattığına görə, torpaqlarımızı işğaldan azad elədiyinə görə Allah ona can sağlığı versin və mən şərəf hissi duyuram ki, mənə bu səfərbərlik məktubu gəldi və mən bu döyüşlərdə iştirak elədim. Çünki mənim də bu torpaqların azad olunmasında biraz da olsa zəhmətim oldu. Biz də Azərbaycan Respublikası şəhid ailələri, əlillər və müharibə veteranlarının müdafiəsi İctimai Birliyi tərəfindən və şəxsən Tahir Məmmədovun adından onun şəxsi imzası ilə o cümlədən mətbuat xidmətinin rəhbəri Məhərrəm Əliyevin hazırladığı bu diplomu sizə təqdim edirik. Hərbi səfərbərlik tərəfindən çağırılmış vətən müharibəsində 30 sentyabr və 3 yanvara qədər Cəbrayıl və Zəngilan rayonlarının işğalından azad olunmaqsında gedən döyüşlərdə fəal iştirakına görə səni bu fəxri diplomla təltif edirik. O gün olsun, toyun olsun, sənin toyunla görüşəlim. Allah razı olsun. Şəhid ailələri, əlillər və müharibə veteranlar müdafiəsinin İctimai Birliyi olaraq Tahir Məmmədova təşəkkür edirəm, Məhərrəm Əlimə təşəkkür edirəm və sizə də təşəkkür edirəm ki, gəlib məni yad elədiniz. Zəngilandan, Pişarı, Nikolov, Sumqayı Şahlarına çağırlar.